30 il ərzində Ermənistan işğal və təcavüz faktının tərkib hissəsi olaraq Azərbaycanın gömrük rejimini pozaraq və özü idxal etdiyi məhsullara gömrük rüsumları tətbiq edərək və ondan böyük məbləğdə vəsaitlər qazanaraq Azərbaycan büdcəsinə ciddi şəkildə zərər vuraraq bu məhsulları Azərbaycanın ərazisinə idxal edilməsini təmin etmişdir. Və bunun da ayrıca bir qiymətləndirilməsi aparılmalı və bu ayrıca Ermənistan tərəfindən Azərbaycana ödənilməli olan bir təzminat mövzusudur. Çünki bu da ayrıca hüquqi müstəvilərdə müzakirə olunacaq bir məsələdir.